Rayonlardan paytaxta gedən gələn əksər insanlar yolun yorğunluğunu çıxarmaq, yemək yemək üçün avtomobili restoranlardan birinin qarşısında saxlayırdılar. Gözəl mənzərəsi, təmiz havası insanları Ağsu dolaylarında dayanmağa sövq edirdi. Elə bu yüzdən dolaylar boyu yerləşən restoranlarda həmişə müştəri bolluğu yaşanırdı. Ancaq indi vəziyyət tam fərqlidir. Gəlib gedən deyirsə tamamilə azalıb yoxdur. Hə, tamamilə azalıb yoxdur. Bir aydan neçə nəfər gəlib bax sizin yerinizə? Demək olar ki, bu ay gəlməyib. Heç kim gəlməyib. Heç kim gəlməyib. Çünki payıza dönüb, yollar duman olub, yağışlı havadır. Obyekt sahibləri uzun müddətdir ki, bu vəziyyətin yaşandığını deyirlər. Onların sözlərinə görə, bu yoldan keçənlərin çox az hissəsi restoranlardan istifadə edir. Bəzi restoranlar isə ümumiyyətlə müştəri üzünə həsrət qalıb. Qızmar yay günlərində Ağsu dolayları vətəndaşların ən çox istirahət etdiyi məkanlardan biri kimi bilinir. Bunu payız-qış mövsümündə demək mümkün deyil. Çünki bu aylarda bura gələn qonaqların sayında ciddi azalma müşahidə olunur. Bəzi restoranlar qonaq üzünə həsrət qalıb. Müştəri qıtlığı gəliri minimuma enməsinə gətirib çıxarıb. Artıq restoranlar fəaliyyətini davam etdirmək iqtidarında deyillər. Necə işləyir burada restoranlar? Baxın, özünüz də burada işləyir. Hər kəsin 10-15% işləyir. İşləyən fəaliyyəti hesab edək ki, dayanıb. Amma yayda gəlib gedən var idi? Az səviyyədə. Ümumiyyətlə, indi yoxdur. Yayda çox az səviyyədə gəlib gedir. Vəziyyətin bu həddə çatmasına bu ərazilərdə sürüşmə barədə yayılan xəbərlərin səbəb olduğu bildirilir. Restoran sahiblərinin sözlərinə görə bu xəbər vətəndaşlarda təşviş yaradıb. İşləyən fəaliyyəti hesab edək ki, dayanıb. Niyə? Niyə yolla əlaqəli olan bir şeydir? Çünki yollarda nəsə nasazlıq var, ona görə də başqa yollar, intensiv yollardan hərəkət edir. Müştərilərin azalmasına ikinci səbəb kimi payız-qış aylarında bu ərazilərin qarlı dumanlı olması göstərilir. Əsasən də yola nabələd sürücülər riskə getmək istəmir. Tanıyanlar gəlib gedir də, bu yolu dolaları tanıyır. Nə qədər duman olsa, misal üçün, gəlib gedirlər. Ancaq misal üçün, qıraq adam, tanımayan adam çox çətinlik çəkir. Dumanda heç gəlmir. Gəlmir, ya və yaxud gələndə çətinlik çəkir. Bir neçə ay əvvəl 14 kilometrlik dolaylar da daxil olmaqla Ağsu-Şamaxı yolu asfaltlanaraq yenidən sürücülərin istifadəsinə verilib. Bundan sonra restoranların fəaliyyətində canlanma müşahidə olunsa da, havaların soyuması problemi yenidən qaldırıb. Nəticədə 12-yə yaxın restoran və çay evi fəaliyyətini dayandırmalı olub. Pərvanə Mustafayeva, Rəşad Aydın, Cavanşir Seyfəddinoğlu, Ağsu.